Dünən İmişlidə pambıq sahəsində kütləvi zəhərlənmə baş verib. Baku Dəbliyəs xəbər verir ki, Kənd Təsərrüfatı Naziri İnam Kərimov, Baş Prokurorun birinci müavini Rüstəm Isıbov və digər rəsmi şəxslər hadisə yerində olublar. Onlar zəhərlənən fəhlələrə baş çəkiblər. Nazir İnam Kərimov APA-ya açıqlamasında bildirib ki, həm İmişlidə baş vermiş hadisə, həm də bundan əvvəl Saatlı və Tərtərdə pambıq sahəsində baş verənlərlə bağlı Baş Prokurorluq tərəfindən cinayət işi başlanılıb. Hadisənin əsas səbəbi araşdırılır. Bu məsələ birbaşa Cənab Prezidentin nəzarətindədir. Hazırda Kənd Təsərrüfatı Nazirliyinin, Baş Prokurorluğun, Qida Təhlükəsizliyi Dövlət Agentliyinin, Fövqəladə Hallar Nazirliyinin nümayəndələri bu rayona ezam olunub. Nazir qeyd edib ki, pambıq texniki bitkidir. Pambığın ərzəyə gəlməsi üçün həşəratlara qarşı kimyəvi maddələrin tətbiqi qaçılmazdır, zəruridir. Amma burada özəl şirkətlərin də üzərinə ciddi öhdəlik düşür. Özəl şirkətlərin və fermerlərin həm biçində, həm də qulluqda texniki təhlükəsizlik qaydalarına ciddi riayət etməklə bağlı məsuliyyəti var. Həmçinin dərmanların keyfiyyəti ilə bağlı məsələ də araşdırılır. Biz istintaqın nəticələrini gözləməliyik. Ehtimala görə bu hadisələr idxal olunan dərmanların keyfiyyəti və yaxud özəl şirkətlər tərəfindən təhlükəsizlik qaydalarına riayət olunmamasından baş verə bilər. İnam Kərimov deyib ki, Nazirlik bununla bağlı son günlər ciddi xəbərdarlıq edib. Nazir onu da qeyd edib ki, bu il iyulun 1-nə qədər fitosanitar sahədə dərman preparatlarının idxalına Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Fitosanitar Nəzarəti Xidməti, bundan sonra isə Qida Təhlükəsizliyi Dövlət Agentliyi icazə verəcək. Nazir bildirib ki, zəhərlənən şəxslərin vəziyyəti normaldır. Çox şükür ki, hər şey qaydasındadır. Xəstələrin vəziyyəti normaldır. Onlar yəqin ki, bugün evlərinə buraxılacaq. Qeyd edək ki, Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Fitosanitar Nəzarəti Xidmətinin rəisi Cəmal Quliyev işdən çağırılıb. Qafqazın xəbər verir ki, onun yerinə Ələddin Eyvazov təyin olunub. Ələddin Eyvazov bu il mayın 14-də Nazirin müvafiq əmri ilə Aqrar Elm və İnformasiya Məsləhət Mərkəzinin direktoru təyin olunmuşdu. Bu, həmçinin uzun illər Dövlət Fitosanitar Nəzarət Xidmətində rəis müavini vəzifəsində də çalışıb. Əldə edilən məlumata görə, Cəmal Quliyev dünən İmişli rayonunda pambıq tarlasında işləyən 50-yə yaxın fəhlənin zəhərlənməsi vaxtına görə işdən çıxarılıb.